Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. 27 sentyabr ölkəmizdə 44 günlük savaşın anım günüdür. Bugün təbii ki, həm şəhidlərimizi, həm də zəfərin inanılmaz sevincini xatırlayırıq. Səhiyyə televiziyası olaraq bugünkü gündə şəhid olan həkimlərimizi və qazi həkimlərimizi xatırlamaq isə bizim öhdəliyimizdir. 44 günlük savaşda iştirak edən hərbi tibb işçilərinin 159-u yaralanıb, 42-si şəhid olub. Şəhid olanlardan 9-u həkim, 7-si felşer, 26-sı isə sanitar olub. Savaşda qəhrəmancasına həlak olan şəhid həkimlərimizin arasında bir xanım da var. Bilirsiniz ki, o həm də şəhidlər arasında yeganə xanımdır ki, məhz 44 günlük savaşda qəhrəmancasına savaş vaxtı bir çox yaralılara kömək edərkən həyatını itirib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Koronavirusun yeni ştammı o qədər də təhlükəli deyil, amma məsələ burasındadır ki, bu virusdan sağalandan sonra hətta adi qripə yoluxmaq belə çox təhlükəlidir. Birlikdə izləyək. Koronavirusun yeni variantı XEC sürətlə yayılır. İlk dəfə 2024-cü ilin iyununda Almaniyada müəyyən edilən virus artıq Böyük Britaniya, Danimarka, Amerika Birləşmiş Ştatları və digər ölkələrdə rastlanıb. Ekspertlər XEC-nin əvvəlki variantlara bənzədiyini, yəni hərarət, boğaz ağrısı, öskürək, qoxu itkisi, iştahsızlıq, əzəli ağrıları, yorğunluq, baş ağrısı və burun axması kimi simptomları olduğunu deyir. Mütəxəssislər bu ştamın bir xoşa gəlməz tərəfinin də yoluxduqdan sonra hətta adi respirator qripə tutulmağın belə təhlükəli olma ehtimalından söz açır. İnsan koronavirusdan asanlıqla ayaq üstə və ya tamamilə asimptomatik olaraq sağ qalsa belə dərhal qripə, məsələn, ən çox yayılmış qripin A variantına yoluxsa, o zaman qripdən daha çox əziyyət çəkir. Koronavirusun bu ştamı ondan sonra gələn virusları ağırlaşdırmağı bacarır. Yeni variant tez yayılır, lakin digər omikron variantlar daha təhlükəli deyil. Profilaktik tədbirlər isə eynidir. İnsanların sıx olduğu yerlərdə maskalar taxın, əllərinizi sabunla yuyun, evləri gündə azı 2 dəfə havalandırın, açıq havada gəzintiyə çıxın, kifayət qədər yatmağa və daha az əsəbi olmağa çalışın. Piyin ağlımıza təsiri var imiş. Özü də qarnımızda olan piylərdən daha çox. Qollarımızda olanlar, sən demə, qollar nə qədər piyli olsa, adamın ağlı bir o qədər azalırmış, dərrakəsi və yaddaşı pozulurmuş. Çox maraqlı araşdırmadır, birlikdə izləyək. Alimlər pi qatının artıqlığı ilə Alzheimer xəstəliyinin əlaqəsini uzun müddətdə araşdırır. Çinli alimlərin apardığı yeni tədqiqat nəticəsində məlum olub ki, qolların piylənməsi birbaşa dərk etmə funksiyalarına təsir edir. Tədqiqatın nəticələri The Journal of the American Academy of Neurology jurnalında dərc edilib. Məlum olub ki, qollardakı əzələ, yağ nisbəti, zəif əzələ və artıq yağlar istiqamətində Alzheimer xəstəliyi, Parkinson xəstəliyi və demansın inkişafı üçün əhəmiyyətli bir risk faktoru ola bilər. Üstəlik, həddindən artıq piyli qollar Alzheimer və demensiya xəstəliyinin inkişaf riskini 18% artırır. Qarnı çox piyli olanların isə yaddaş və dərk etmə problemlərinin yaranma riski 13% artır. Günə başlamazdan əvvəl hər səhər 20 dəqiqə idman hərəkətləri etməyin həyatınızın geri qalan vaxtına nə qədər böyük dəstək olduğunu anlasanız, bir gün belə ertələməzsiniz, deyə alimlər bildirir. Süni intellekt insanları aldatmağa başlayıb. Yalan danışan süni intellekti necə idarə edəcəyik, bilmirəm. Yadınızdadırsa bir müddət əvvəl belə bir xəbər vermişdik ki, tamamilə robotlardan ibarət süni intellektli xəstəxana açılır və orada ancaq süni intellektlə idarə olunan robot həkimlər pasientləri qəbul edəcək. Düşünürsünüzmü, onların proqramına yalan yazsaq və diaqnozlar səhv qoyulsa nə baş verə bilər? Axı onları heç məsuliyyətə də cəlb edə bilməyəcəyik.
Bütün sahələrdə fəal şəkildə istifadə edilən süni intellekt yalan danışmağı öyrənib. Massachusetts Texnologiya İnstitutunun alimləri bununla bağlı araşdırma aparıb. Mütəxəssislər süni intellekt modellərinin məlumatlarını təhlil edərək müəyyən edib ki, kompüterlər insanları aldada və maliyyə danışıqlarında üstünlük əldə etmək üçün müəyyən fənlərdən istifadə edir. Onlar qeyd edib ki, problem həll olunmazsa süni intellekt fırıldaqçılıq, terrorçuların cəlb edilməsi, siyasi müdaxilə və digər qeyri-qanuni işlər üçün istifadə olunacaq. Süni intellekt sistemləri artıq insanları aldatmağa qadirdir. Aldatmaq həqiqətdən başqa yanlış inanclara sövq etməkdir. Artıq digər süni intellekt sistemləri də aldatma, manipulyasiya və fırıldaqçılıq kimi üsullar qabiliyyətini öyrənib deyə tədqiqat müəllifləri bildirib. Bəs sizcə, müxtəlif xəstəliklərin diaqnozunun qoyulmasında istifadə edilən süni intellektin gələcəkdə yanlış etmə ehtimalı ola bilərmi? Xatırlayırsınızsa, keçən həftə sizə ancaq süni intellektlə çalışan robot həkimlərdən ibarət xəstəxananın çalışdığı barədə məlumat vermişdik. Sağlamlığınızı proqramlaşdırma ilə yalana kodlaşdıra biləcək cihazlara həvalə edə bilərsinizmi? Son zamanlar günəşin tamamilə başqa yad olmağını yəqin hiss eləmişsiniz. Alimlər bunu günəşdəki partlamalarla əlaqələndirirlər. Əvvəl bir saatdan sonra günəş altında qalmaq bizi narahat eləyirdisə, indi 2 dəqiqə tam günəşin altında dayanmaq kifayət eləyir ki, baş gicərlənməsi olsun, dərimizdə müxtəlif sızanaqlar yaransın. Alimlər məhz buna görə qollarını çırmalayıb, hazırda mövcud olan yandırıcı günəşə qarşı çox əlverişli bir krem hazırlayıb və tərkibi də təbiidir, baxaq. Alimlər yüksək günəşdən qoruyucu keyfiyyəti olan ekoloji cəhətdən təmiz günəş kremi istehsal edib. Kosmetika sənayesində ilk olaraq tədqiqatçılar lignin və titan dioksidindən istifadə edərək yeni günəş kremi istehsal edib. Araşdırma Journal of Bioresources and Bioproducts jurnalında dərc olunub. Məqalədə bildirilir ki, günəşdən qoruyucu kremlərin SPF qoruyucu funksiyasını və rəng keyfiyyətini artırmaq üçün ikili modifikasiya edilmiş lignin submikrosferlərindən istifadə olunub. Lignin ultrabənövşəyi şüaları uduma və antioksidant xüsusiyyətləri ilə tanınır. Lakin tərkibində SPF az və tünd rəngdə olduğu üçün günəş kremlərində istifadəsi qadağandır. Buna görə də mütəxəssislər iki qat modifikasiya edərək ligninin kimyəvi və fiziki formasını dəyişib. Nəticədə günəş qoruyucu kremlərin tərkibi yüksək SPF-li və açıq rəngli olur, bu da onları daha effektiv edir. Yeni kremin bioyğunluq testləri göstərib ki, bu günəş kremləri insan dərisi üçün təhlükəsizdir. Həkimlər adətən deyir ki, D vitamini içirsənsə yanında mütləq maqnezium da qəbul elə. İki tərəfli maqnezium və D-ni birlikdə qəbul eləmək istəmirsinizsə, heç olmasa D vitamini ilə birlikdə ekranda gördüyünüz bu toxumlu bitkini yiyin. Adı nədir, harada istehsal olunur və onun haqqında məlumatları isə birlikdə alacaq. D vitamini bədəndə aktiv olmaq üçün maqnezium tələb edir. Maqnezium orqanizmə lazım olan minerallardandır. Bədənin sağlamlığı üçün vacib olan maqnezium əzələ, sinir funksiyasını tənzimləyir, enerjini artırır, sümük sağlamlığını qoruyur və ürək ritmini normaya salır. Dünyanın ən zəngin maqnezium mənbəyi isə təbiətdə superfood olaraq da bilinən darı orqanizmə lazım olan mineral çatışmazlığını aradan qaldırmağa kömək edir. Darı müalicəvi paxlalı bitkilərdən biridir. Enerji mənbəyi olan bu qida həzm sisteminin də düzgün işləməsinə kömək edir. Darı təxminən 1,5-2,5% arasında maqnezium ehtiva edir və aşağı qlisemik indeksə malik olduğu üçün toxluq hissi yaradır. Tərkibində həmçinin fosfor, manqan, amin turşuları, faydalı liflər, dəmir, B vitaminləri, mineral və antioksidantlar var. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə sağlam bir insan gündəlik olaraq 300-350 mg maqnezium qəbul etməlidir. Mütəxəssislər onun səviyyəsinin normada saxlanılması üçün qida əlavələrindən çox təbii qida mənbələrindən istifadə etməyə məsləhət görüb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın ki, bilmək hər zaman bir addım öndə olmaqdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.